olsaydın bax qabağımda, səhər şehli-şehli dərərdim səni. Öpərdim, qucardım, sözlə məst edib, sinəmin üstünə sərərdim səni. Çıxsaydın qarşıma əgər vaxtında, olardın ömrümün şahlıq taxtında. Neynim ki, yəqin yox imiş baxtında, anamın gəlini görərdim səni. Çox da öz bəxtindən gəzmə giləyli. Hüsnünə maildi xanların meyli. Mən məzun olsaydım səndəki leyli, eşkimlə köksümə hörərdim səni.